Hazırda Ukrayna'da esasen dövüş, kızgın dövüşler ciddi, yani mövge dövüşleri ciddi rayonlar Şerk, yani Donetsk ve Lugansk istikameti, Şimali Şerk, Kharkov ve Üzüm istikameti ve Cenub cephesidir. Yani Kherson ve Zaporojye'ye kadar olan Karadeniz ve Azov Deniz sahilleri istikamette yerleşen şehirler ve yaşayış mıntıkları istikametindeki dövüş bölgelerdir. En kaynar nokta Sever Donetsk, yani Lugansk arasında giden dövüşlerdir. Bu dövüşler halihazırda Sever Donetsk'de şehrin merkezinde mövki dövüşleri gitmektedir. Bugün seher Ukrayna ordusu, Rus ordusu gibi nispeten geri atmağına bakmayarak hele de Sever Donetsk'in kimin elinde olduğu, kimin nezaretinde olduğu barada konkret fikir söylemek mümkün değil. Üzüm istikametinde, Kharkov Üzüm istikametinde dövüşler dünen daha uğurlu hayata geçirdi. Ukrayna tarafı orada hayli kuvvet vermedi. Ama bugün ise orada sakinsiz. Elbette de Kherson ve Zaporozhye istikametinde, Zaporozhye'nin birçok rayon ve kentlerinde Ruslar bir kadar hücumlara cehd ettiler, boşa oldu ve elbette de Kherson'dan Nikolaev istikametine hücum cehdler olmak için bunun da karşısı anlattı. Bir şart haberi demek istiyorum. Dünenlerim Donetsk'de yerleşen Rusya'nın desteğiyle yaratılmış, yani bizim Yukarı Karabağ'da separatçıların yarattığı ordu gibi Donetsk ve Lugansk'da Rusya'nın maliyesi ve desteğiyle yaratılmış ordular var idi. Bunların komandanlarının biri dünen mahvedilip General Kutuzov Lugansk arasındaki Silichanski istikamete giren dövüşlerde Ukrayna artillerisi tarafından mahvedilmiştir. Yani dövüş hayatı bundan ibarettir. İkinci cephe ise Belarus istikametindedir. Belarus'taki orada adı Ukrayna sərhədləri təhlükəsiz olsa da, ama Belarus'un faaliyeti imumən Ukrayna'nın büyük bir kuvvetin hemen istikametinde mövqe saxlamağa məcbur edir. Yani Belarusya her zaman o istikametteki her hansı bir hareketler edir, hərbi təlimler keçir, ehtiyatta olan hərbi texnikasını, rezervde hərbi texnikasını çıxarılarak onları yeniden orduda formalaştırır. Bu veya diğer formada Lukashenko meymun oyunu oynamakla məşğuldur bugün. Ama her halda ehtiyatı elden vermemek için, təhlükəsizlik 50-50 hesaplandığı için Ukrayna ordu saxlamaq məcburiyyətindədir. Həm də Rusiyanın İskender raketlerini Belarus sərhədində yerləşdirməsi var idi, deyə informasiyalar var idi. Bəli. Rusiyanın İskender raketlerini Belarus adı ilə Ukrayna sərhədində yerləşdirib və orada kompleksləri, batarya kompleksinin formalaşdırıb ki, bu da burada məqsəd o raketler vasitəsilə xaricdən gələn, yəni Avropadan və dünyadan gələn silah təhcizatı üçün qərb istiqamətindəki Ukrayna infrastrukturlarını vurmaq üçün oradan məsələn qərb istiqamətində infrastrukturları vurmaq imkanı əldə edildi. Dördüncü əsas hadisələr isə son iki gündə Ukraynanın şəhərləri xüsusilə Kiyev və Donetskaya, Odessaya raket atəşlərinin açılmasıdır. Birincisi ki, Xəzər dənizinin Rusiya aid olan ekvatoriyasında yerleşen qüvvələrindən qüvvələri vasitəsilə Tu-95 təyyarəsindən X-101 hava ve yer raketi 5 raket atılıb Kiyev ərazisinə. Diverziya deyilən istiqamətdə orada tank təmiri ve vagon təmiri zavodu var idi. O istiqamada düzdür, fabrikaya, zavoda heç bir təzyiq etməsə də yaxınlıqda olan bir köməkçi bir lazımsız bir binanı zədələyə bilib, bir neçə raket havada məhv edilib. Amma bu onu göstərir ki, Rusiya hesab edirdi ki, orada xaricdən gəlmiş yeni növ silahlar, uzun mənzili silahlar var ki, bunları məhv etmək lazımdır. Amma Rusiya bu dəfə də arzusu gözündə qaldı, yəni orada heç bir xaricdən gəlmə silah yox idi və hədəfləri vurmaq imkanları da sıfıra bərabərdir. Dəmir yolla vurmaq nəzərə tutulmuşdu, dəmir yolla zədər yetirmir, dəmir yol ətrafındakı bir raket düşür və yaralanan və ölən yoxdur. Bir nəfərin yüngül yaralanıb qəlbə yarası aldığı məlumat var, bu da rəsmi məlumatlarda hələ ki
Çeçmi. Sizin sualınıza döndükte ise sualınızı bir de tekrarlayalım. Alo. Ve sual tabii ki ondan ibaret idi ki biz burada Putin hedelerini görürük ve Evet. Putin Evet, hedeliyir növbəti dəfə onu qəribi Putin ki o hədələrinə gəldikdə. silahlandırırsız və biz də sizi Evet. vuracağıq. Artıq vurmaqla bağlı hədədir. Putin hədələri mən hesab edirəm isterikadan başqa bir şey deyil. Putin Rusiyanın məğlubiyyətinin qarşısını heç bir vasitə ilə ala bilməz. Hətta Putin nüvə silahı ilə belə Rusiyanın məğlubiyyətini istifadə etməsə də məğlub qarşısını almaz. Çünki artıq Amerika Birleşmiş Ştatları hiber imkanlara malik olan nüvə silahları sınaqdan keçirtməkdədir. İkinci bir əsas məsələ isə dünən ayın 5-də NATO'nun baş katibi Stoltenberg'in açıklamasından ibarətdir. Həmin açıklamaya görə Rusiya partner dövlətdən düşmən dövlət statusuna keçirilib. Partner dövlətdən düşmən dövlət keçirilməsi haqqında qərar qəbul olacaq haqqında bəyanat verilib. Payızda gözlənilən NATO zirvəsində, hansı ki orada müdafiə nazirləri, xarici işlər nazirləri, iqtisadiyyatla əlaqədar olan nazirlər və NATO'nun genişlənməsi və yenidən formatlaşması istiqamətində qərarlar var və Rusiya əsas düşmən hədəf olaraq göstərilməsi haqqında artıq NATO dövlətlərinin razılığa gəlib ki, bu Rusiyanı bugünə qədər ona qarşı qəbul olmuş sanksiyalardan daha ağır vəziyyətə salır. Niyə? Çünki bundan sonra NATO 30 dövlət Rusiyanı düşmən dövlət hesab edəcək və bütün müdafiə sistemini həmin dövlətlə mübarizəyə, müharibəyə hazır vəziyyətə gətirmək üçün məşğul olacaq. Və bugünə kimi Rusiya ilə NATO dövlətləri arasında alyansa daxil olan dövlətlər arasında Türkiyə də bura daxildir. Dövlətlər arasında Rusiya ilə NATO arasında olan bütün müqavilələr öz qüvvəsini itirmiş olacaq. Bura hərbi əməkdaşlıq, texnoloji əməkdaşlıq, təlimlər, silah alış-verişləri və digər. Yəni Türkiyə belə artıq S-400-dən alınması məsələsi NATO qərarları çərçivəsində aradan qalxmış olacaq ki, bu məsələ gündəlikdən çıxmış olacaq. Bundan başqa NATO güclənmək üçün hədəfi, düşmən hədəfini Rusiya elan etdiyinə görə daha yeni maliyyə qaynaqlarının ayrılması və NATO'nun maliyyə imkanlarının müdafiə xərclərinin çoxalacaq maliyyə qaynaqlarının artırılmasından gedir. Maraqlı tərəfindən ibarətdir ki, NATO'nun bu zirvəsində Gürcüstan, Moldova və Ukrayna da iştirak edəcək. Onlarla bərabər Finlandiya və İsveç dövləti də həmin toplantıda iştirak edəcək. Hətta proqramların hazırlanmasında Finlandiya və İsveçlərin iştirak haqqında qərar qəbul olunur. İsveç gözlənilir. Digər 3 respublika isə qonaq statusunda Ukrayna, Gürcüstan və Moldova qonaq statusunda iştirak edir. Yəni bu deməkdir ki, NATO ən yaxın müttəfiqləri olan, daha ən yaxın, yəni yaxından yaxın müttəfiq hesab etdiyi 3 dövlətin NATO proqramlarının iştirakına geniş paketdə imkan verəcək. NATO'ya qəbul olunması gözlənilən, arada olan diplomatik və siyasi problemin həllindən sonra NATO'ya təcili sürətdə qəbul olunması gözlənilən Finlandiya və İsveçin isə artıq NATO proqramlarında tam bərabər hüquqlu olmasa da, hər halda bərabər hüquqa yaxın, səs vermədən başqa digər hüquqlara malik olan formada iştirak etməsi və NATO'nun güclənməsi qarşısında da fəaliyyət göstərməsi gündəlik. Bu onu göstərir ki, Putin rejimi daha da küncə sıxılmaqdadır və bu sıxılmanın nəticəsində Putin sözsüz ki, isterik olaraq içəri bazara, yəni Rusiya istimaiyyəti hər hansı bir məlumat verməyə, hər hansı bir yalan danışmağa məcburdur. Çünki bugünə kimi dəfələrlə Rusiya, o Amerikanı, Birləşmiş Ştatları, Avropanı, NATO'nu hədələmədiyi məsələ qalmayıb. Keçən ilin dekabr, noyabr ayından etibarən hədələ gələ-gələ artıq Rusiya NATO'nun genişlənməsinə görə hədə edirdi, NATO genişlənməsi qərarı verildi və böyük Finlandiya və İsveçin NATO'ya qəbul olunması məsələsi mübahisələrin aradan qaldırılması ilə həll olunan məsələlərdən biridir. Ukrayna yardım edilməsi məsələsinə görə hədə olur ki, belə edərsə Rusiya ən ağır silahlarından və ən böyük
tehlike yaratacak dünya için. Ama bugün Ukrayna artık 300 kilometre mesafeye silahlardan istifade etmek için razılığa gelinir ve ağır silahların Ukrayna'ya verilmesi, yani raket sistemlerinin Ukrayna'ya verilmesi meselesi artık öz müsbət həllini tapıb. Bu onu göstərir ki, Putin'in isteriyaya düşerek ve içeri pazardaki reytingini saxlamaq məqsədində pafoslu danışmaqdan başqa ve isterik pafoslu danışmaqdan başqa bir şey yok. İkinci səbəbi isə mən hesab edirəm ki, burada Putin bununla da özünün danışması, yani bugünə kimi suskunluq göstererek digər vasitələrlə, yani Xarici İşlər Nazirləri, Müdafiə Naziri Mavini səviyyəsində və yaxud da başqalar Patrushev səviyyəsində danışırsa, bugün özü mikrofona yaxınlaşıb danışması bunu göstərir ki, Putin, siz də qeyd etdiyiniz kimi, yenidən danışıqlar masasına qayıtmaq istəyir. Çünki nədənsə başlamalıdır. Sözsüz ki, Rusiyada Putinin xarakteri uyğun hədədən başlamalıdır. O, döyüş səhnəsində də özünü göstərməkdədir. Çünki bütün istiqamətlərdə Rusiya ordusu kiçik həmlələr edərək və həmən yerlərdəcə səncərlərdə girmək, yer altına girərək mövqeyi möhkəmləndirməklə məşğul. Hətta Xerson istiqamətində iki qatlı, üç sistemli səncərlər qazaraq müdafiə sistemləri qurulur. Bu, ondan ötürüdür ki, həmən yerlərdə oturaraq bundan sonra Ukraynanı danışıqlara cəlb etmək istəyirlər ki, bu da dəfələrlə artıq bəyan ediblər ki, güya ki, Avropa dövlətləri Ukraynanı danışıqlara girməyə qoymur və yaxud da Ukrayna kimlərsə idarə edir. Bu cür sərsəm ifadələr işlədir. Bu danışıqlar haqqında artıq bilirsiniz ki, bir çox Avropa dövlətləri, eləcə də Türkiyə təşəbbüs göstərmişdir. Amma Türkiyə, Ukrayna tərəfi qətiyyətlə elan edib ki, biz danışıqlardan qaçmırıq, amma danışıqların şərti aydındır. Rusiya Ukraynanın bütün sərhədlərini ilk növbədə 20 fevrala olan vəziyyətə gətirilməlidir ki, ondan sonra danışıq aparılsın. Ümumiyyətcə Ukrayna öz ərazisindən bir qarış torpaq vermədən, güzəştə getmədən sülh müqaviləsi bağlamağa hazırdır. Əks təqdirdə hər bir qarış üçün Ukrayna dövləti sona kimi vuruşacaq.